Belli ondan da. Görsene ne hoşlanmışam ki yerine de gelip de. Hoşlanmasam gelip. Patinkayla kısa şubanam, uzun şubanam. Çok yaşamadım. Ere indi de alıcı Yesus papayız da. Birazdan sentyabr, oktyabr, noyabr, dekabr. İşe giy, toya giy, yaşa giy. Bagatı bir de meclise giyin. Süper gününüz olsun. Süper malı, süper var, belə malda. Yaxanı da istəyirsən, boğmasın səni. Açış, bak belə. Oy. Satılacağım. Sattık da uca deyelim. Sattık. Deyersiniz ki yaka məni boğur. Bak yakana da bak açın. Sport dəst var. Bunda. Böyük bədən bəli var. Gözəldir. Təşəkkürlər. Süpersiniz. Bak belə. Bak burada gördünüz. Bak burada kruçok var. Bağla aç. Açanı da pis kalmayacak ya, böyle kalacak. Köşen kalır. Bak böyle de hanımlar. Güzeldi, teşekkür ederim. Bu da ondan isteyirəm. Yazın bir nermiş de oxusun. Süper, siz yazdılar, süper. Koleksiya, təzə necədir, beğenirsiniz? Son dəb mənə maraqlıdır ki, hanımlarım necə bir reaksiya verir. Bu hanımlarımıza da uyğundur. Bu olub əvvəllər, yenə də tikiblər. Çünkü çok geçen bağlılardır. Hansını beğensiniz? Bu bizim en satılan, heç kim böyük bədən əyninə paltar bəyənməyən, seçməyən, özünə yaraşdırmayan bu paltardan vazgeçməyib butikimizdə. Çünki yumru qoğal xanımlarımız çoxdur. 50% gələnlərimiz yup yumrudur, qoğaldır. Bu da qoğal xanımlara elə qəşən yaraşır. Çiyin gizlədir, sinə gizlədir, mədə gizlədir. Baqatı da var, belə bütün aplikasiya bütün. Var belə. Çox qəşəngi, çox. Bu kolleksiya süper. Fatime'ye demişim ben. Teşekkürler. Fatime. Salam, pazar olsun. Teşekkürler. Bebeğini neydi göstermediğiniz? Kofta verdim. Allah avucunuzu bol etsin. Çok sağ olun. Minnettarı var olasız. Bu da böyle bir güzel bir koftamız. 50-60 beden. Böyle geldi herhalde. Chanel Bukule kostüm açmışım. Gözellik gelip gelsin gelsin gözde gel aç getir gelsin. Yetişmenim zaten. Gelsin. Tüm giyimlerimiz herhalde süper. Allah pazar versin. Gözelliğimiz geldi bizim. Hoş gelmişsiniz size Allah. Hanımlarla salamlaşaq. Gelin gelin. Necəsiz? Ne terk etti? Salamlaşamız seyir. Her vaxtınız ve hoş gelmişsiniz. Çekilişten gelirler. Bugün mühteşem bir çekilişimiz olur. Bomba patlayacak bütün Bakı'da. İzleyersiniz, bakarsınız ki reklam ne çekiliş gelir de. Böyle mühteşem bir bomba çekiliş eləmişik. Sayfamızda patlatacağı yolu. Etek bakarsınız. Var, elbette var. Pazar yani, olsun, Elnara teşekkürler. Hanım, bir iki tane giyimle sizi biz hanımlarımızı istiyelim. Peziya veriyel. Bilmirəm indi ama ne giyersiniz? Üst giyimler istiyordum giyersiniz. Ne istiyorsan giyindim. Onlara giydir baksın da. Hanımlar, Chanel qəşəng kostüm gəlir. Nə gözəldir, baxın. Baxın, bu kule Chanel, bu kule Chanel. Bak, belə bir gözəllikdir. Deməli, bu kule Chanel qısa. Qəşəng Figaro Bolero, bax belə. Bu da onun şalvarı, sizi enli. Sizə Allah korusun, teşekkürler. Baxın, beli rezinli, önü enli, bak belə gözəllik. Çok gözəl hanımdır. Buraya gəlir. Ünvan 28 Mən metro stansiyası yaxınlığında, Bülbül prospekti 58 A. 46 saniye mektebine üz böyük. Erşan gel canlımıza rəh qat, dat qat. Geçe canlıydı Nermin kızımın səsini eşit edin. Darıkmıştım gözəl kızının səsi için hamızı salamlayın. Bu bayaqkinin halası kızıdır, eynisidir. Çok halası kızıdır. Hala kızıdır. Hala buradan böyle bak, böyle hamısından salam maşallah, kaş məndik. Hə də, elə belə də. Bak, belə bir plaçı. Chanel kostüm, hələ qiymətləri bilinmir. Dolce & Gabbana, bak, belə qəşəng plaçı. Aytas gör, nə əlqatı. Bir daha plaçı gəl, bilmirəsə. Sabah inşallah bilməcək. Biz də darıxmışıq, can. Heç nə olmaz. Mən giyib göstərmişəm. Salam, xayiş edirəm, təqdimat edir, qara çəkirsin. 400 nəfər də bizim. 600 nəfər nəhərbə davam edirik. Maşallah olsun. Maşallah. Maşallah olsun. Bu güzelliklerden korucumlar sizlerin olsun. Güzelliklerden 50-60. Chanel'in 44-46'sı var, bəli var. Bak bir tane super kostüm gelip hanımlar. Bak bu bir sizin mi aldı? Şedevr mi aldı? Bak. Ha, bu. Bu da kostüm. Bir güzel mi aldı? Hanımlar bakın ne güzeldi. Super, super, super. Bak böyle çok yaşayan bir şeydi. Bayağı gördünüz. Eyinde de göründü. Eyinde real.
model əynində görüm. Çox gözəldir. Real model əynində görüm, bax belə. Çox güzel. İndi bir iki dənə də bunlardan xahiş edəcəyik, giysin. Bax, bu da bir gözəllikdir. Aytac, bir dənə bundan rəzli bu arkada beş giysin, gəlsin. Bax, hələ karoklarından çəkin pozumu yaradımı. 600 nəfərə izləyir bizi. Bax, bu gözəllikləri 2-3 dənə sizə göstərəcəm. Çox yox. Az olsun, daxtı olsun. Bu gecir, hə, nə? Bunu apar, giysin, baxsın. Qiymət sana bəlli olacaq, inşallah. Qiymət. Bəyəliniz modeli, skrinini, WhatsApp-a direkt atır, məlumat ala bilərsiniz. Bax, belə super sizin şəkil işləri gəlir. Hər şey yaraşır, xanımə, bəyli. Bəyəli, bilirsiniz, nə? Bəyəli, Ənarə xanım, çox gözəldir. Komanda number var. Bilən tədiri gözəldir. De, Mərakeş, öz ceyran, adı ceyran. Bax, belə. Tulaş kimidir? Məhsin xalası. Aldı, yedi, getdi. Bax, handa bir paltar, handa bir paltar. Bax, belə paltar. Bax, gəlib. Kimdir bunlar zakazda? Atlarım deyim buradan, yox. Yox, demeyik. Mayış danışıq paltarlardan da gözəldir. Hə, təşəkkürlər. İndi bir dənə də qalıb, qasıran. Bəli, növbəti qutumuza keçirəm. Bəli. İnşallah. Bu don sizdə neçədir? Qiymətini hələ bilmirik. Sabah inşallah bilinəcək. Mən ünvanı qeyd edeyim. Bülbül prospektində yerləşir mağazamız. Bülbül prospekti 58A, 46 növ məktəbin yanındayıq. Heydərev sarayına düşən yolda. Hamı yazır səsin üçün darıxıblar. Bəli. Başda mən olmaqla. Vallahi elə bilirəm, hər şey gəlib yerinə. Sən bir də dünəki canlılara bax mənim orada üzümə. Çox sağ olun, var olar. Görəcəksən. Hal-hazırda tutadan çıxanları göstərir. Ya bunlarla yapamıyorum kız sensiz ya. Bu tədmədənlərimiz, Salam, salam. Dərdiniz, dərdiniz. Bunu giyinən modelinizi. Bu Dakmin olmasın yazıbaş. Hə? Yazıbaşı bu Dakmin olmasın. Həmişə xanım katındır, teşekkürler. Həqiqətən Dakmin. Bəli. Hamı sevir bizdə Dakmin. 50-60'lar nə giysin bəs? 60 bədənini istəyirəm. Hansınızı istəyirsinizsə, əsas edir. Bunu da həsr edirəm. Mən gecəni Instagram üzərində. Elnarə xanım kimi xanımlara, Dakmin giyənlərə. Evet. Belə. Gecəmiz təsir olundu. Elnarə xanım kimi Dakmin giyənlərə. Var burada olan yok. Var burada olan yok. Yok. Köhnün kıymet olacak belli Mehmet Hanım. Ne yazdılar? Buradadılar bak şu bunları giyenler. Bəli, bəli yazdılar. Burada da öylesə boşuna məni yorma ya kız. Kök xanımlar həmişə xanım katındı. Səhərdən işləyin. Təşəkkürlər. Var, var yazılır. Xanımlar, buradadılar. Hə, yaxşı. Xanımlar kimi. Dönüş, necəsən ana? Var, var, Layla xanım buradadır, Layla xanım buradadır. Gəl bura, gəl buranı yığışdır, tez. Bağımı şişək səhvəsi buradadır. Gəl, ay Tunuş, gəl bir dənə buranı yığ. Madel gəlir, Allah qazar versin, bizə pulu yetirsin. Bir dənə bulaq, hamısını təşəkkürlər. Xeyirli olsun. Nə qədərik? 420. 420 də bizik. 420. 640 nəfər. 640 nəfər. Maşallah. Baxın, bax, gəlin, bələ, bax, burada çəkin. Gözəllik görmək üçün. İndi gözlüyün görəcəksiniz, bax, baxın. Bura qədər bəsdir, bax, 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 belə malları gətirmişik sizin üçün. Handa biri, handa biri. 50-60 bədən, Elnarə xanım necədir? Çox gözəlməlisiniz. Hara giyərsiniz, tam sizsiz, ha? Bu bir tam sizsiz. Bax, belə modlu kokoş xanım tərzidir. Ona gördüm ki, bunu giydə, mən bilirdim ki, bu super malı. Necə daha gözəllər, gəl. Qiymətini hələ bilmirik, sabah inşallah biləcəyik. 46-dan başlayırıq. Biraz 50-60. Bu super bir idi, bir də bundan gəlsin. 44 üçün. 5-4 dənə, hələ bunu verir, bura bundan. Dərzimiz var, çəkməyə. 1000 manat olar. Yox, siz də gözəlsiniz. 1000-dən ucuz olar. Nə gözəl super. Əla, təşəkkürlər. İndi keçirik. Çox gözəl maldir. Bunları heç vaxt biz çəkilişə verə bilmirik. Çünki iki dənə gəldi. Buradan düşür dərman kimi. Oradan bəlimə xaşımız var. Onu da həyatım bir anı. Deyəm, Ayda deyir ki... Ay, Aytaç. Ayda deyir ki, bunu da giyilsin. Bəh, bəh, bəh. Ona nə yaraşar edir? Thank you.
Deməli bu jaketlər gəldi, gözünüz aydın, hamımız gözləyirdik. 100 manata hamda bir malı, hamda bir malı, 100 manata ucuz çok bazar. Güzel. Bax belə ucuz bazar, xanımlar, hamda bir mal. Bax kim qışı. Giyin özünüz üçün, bax şalvar üstündən, yupka üstündən, paltar üstündən, işə, hər yerə, hər yerə. Aysel hanım. Ayda xanım yazır ki, gözəllik gözəlliklə qovuşub. Özelliklə qovuşub. O vacib bir mühasibəyə Ayda xan. Həqiqətən girir çox xanımlarımız, hamısı gözəldir Azərbaycan qadınları. Paltar xanıma yaraşır, yaraşır verir. Xanım paltara yaraşır verir. Bax, o gözəl bir mühasibədir. Paltar da gözəldir. Başqa rəng paltarlarımız da var. Yəni uyğun olsun da, yəni tam uyğun olsun. Nə axtarsan görsən də. Ayda dəstərdən götürəcəksin. Nə axtarsın? Üçlü dəstərdən götürəcəksin. Hə, üçlü dəstərdən açıq oldu. Bu da gəldi. Hə, bu da gəldi, zakazlar. Bu da çox gözəldir. Bu da çox keçən sezon sevilib. Bu sezon canım mənim, bu tadı yeri. Bu sezon da sevilib, keçən sezon da. Hicablı alır, dolu bədən alır, müəllimə alır, evdar yəni, alır. Yəni, neçə ildir buna gətiririk? Bax, ilahə əmamasının da varıdır bundan. Bəli, qonaq gedəndə gir məclislərə, hamı da baxır əlindəki. Hardan alıb? Sluşi, Naza, sən gördün, doktor Naza xanım deyir, Sluşi, gördün Nəqib, qız hardan alacaq, hardan alacaq, əlidən, hardan alacaq, va, həmin maldır ya. Bizim vəbşi mallarımız qadınların arasında sensasiyon söhbətlərə səbəb olur. Sluşi, mən getdim, heç onları tapmadım, açılır, bu onları da hardan tapmıyor. Mən gedirəm, heç vaxt tapa bilmirəm. Burada da hamısı, burada yaxşı-yaxşı bax. Bəli, 50-60 bədən. Jiletin böyük razmirləri varmı? Bəli, var. 46-dan 60-a kimidir. Gəlin də, gəlin, görün gözəllik. Mən də görüm, sizinlə bir yerdə bir gözümüz gözəllik görsün, bir göz başımızın yorğunluğu çıxsın. Baxın. Çox gözəldir. Mən gedim, çəkib işığımız da heyif qoşulmayıb. Ay xanımlar, baxın, baxın ki, bax, Elinar xanım, buna hara giyərlər? Bir güzgüdə bax, görək. Hara giyərlər, ay gözəlimiz. Hə? Hara gedər? Kaktelum paltarda gəlir. Ad günə, nişan. Çox baqatlıdır. Öz ad günlərinə giyinə bilərlər. Bu hələ bax, toy, nişan, xına, hər yana. Super baqatım aldı. Qızıllarımız çox gözəldir. Da, qızıllarımız da belə tam yerində olmuşlar. Hə, bax belə, gözəllikdir. Çox qəşəng bir şeydir xanımla. Görsünüz də nələr var, nələr. Hə. Narmina, xanım, burada mısın? Çatdırılma var, bəli var. Oğul elçiyinə giyinə. Hə, oğul elçiyinə yox, deyərlər, nə olub söncə yolu bilmirəm. Öz ad günlərinə giyinə xanımlar. Çox gözəldir. Maşallah. Bilirsiniz ki, o nədir? Maşallah xanımımızı alda yaraşır, şalda yaraşır, bəli. Elə hamımıza yaraşır da. Gəlin, giyinin sizə də elə yaraşacaq. Bu buydu, bəyək ki, Leyla bacının cəhbəti. Bəli, bəli, Leyla xanımımızı. Bu da qollu model. Bax, belə. Gözəllikdir, gözəllik. Bax, bu da jaket, hamda bir qollu jaket. Bəli. Münasib də belə qiymətə hamı ala bilir. İş yolu, gündəlik, bax, bütün qadınlar üçün 100 manat, 120 manat. Jilet.